Bu Beyləqan rayonunun Heydər Əliyev parkıdır. Bunu Vahid Abdullayev adlı şəxs parkın yarısını zəbt edibdir. Kanalımıza müraciət edən Zakir Mehdiyev deyir ki, Beyləqan rayon Heydər Əliyev adına olan parkın yarısını Vahid Abdullayev adlı şəxsin zəbt edərək parkın ərazisində böyük obyekt tikdiyini deyir. Daha ətraflı şikayətçinin özündən eşidək. Bu Beyləqan rayonunun Heydər Əliyev parkıdır. Beyləqan rayonunun Heydər Əliyev parkı. Bura parkın giriş qapısıdır. Heydər Əliyev parkının yan tərəfdən giriş qapısıdır. Zaborun obrisi tərəfi parkın bir hissəsidir. Bunu Vahid Abdullayev adlı şəxsə veribdilər, satıbdılar. Parkın yarısını zəbt edibdir. Gördüyünüz kimi parkın qapısını cəmi 1 metr olubdur. Bu da Vahidin zəbt etdiyi parkın bir hissəsi. Gördüyünüz kimi zabor çəkilibdir və içində böyük tikili var. Cəmaət, uşaqlar, böyüklər parkda istirahət edə bilmir. Parkın giriş-çıxış qapısı balaca. Bu boyda parkın ərazisi zəbt olunub və böyük içində tikili yaradıblar. Vahid Abdullayev yaradıb bunu. Bax, bu gördüyünüz Vahid Abdullayevin aldığı parkın yarısını zəbt etdiyi ərazidir. İçində titiyi tikilidir, böyük. Bu da parkın zaborudur. Zaborluyub Heydər Əliyev parkının bir hissəsini özünə istifadə edir. Adamınız Vahid Abdullayevin zəbt etdiyi yerin girişi. Park görsəm.